Salam, xəbərlərlə tanış olun. Erməni silahlı bölmələri cəbhənin müxtəlif istiqamətlərində sutka ərzində atəşkəs rejimini dəfələrlə pozub, qarşı tərəf cavab atəşi ilə susdurulub. Türkiyənin Van vilayətində növbəti terror aktı törədilib. PKK terrorçuları əvvəlcədən basdırdıqları əldə qayırma partlayıcı qurğuları zirehli avtomobillər yoldan keçərkən işə salıblar. Partlayış nəticəsində 13 hərbiçi yaralanıb. Terrorçuları zərərsizləşdirmək məqsədi ilə ərazidə geniş miqyaslı əməliyyat başlayıb. Yunanistanda parlament seçkilərində qələbədən sonra Alexis Tsipras Yunanistanın baş naziri olaraq ikinci dəfə and içib. And içmə mərasimi prezident sarayında baş tutub. Tsipras ateist olduğundan and içən zaman əlini İncilin üzərinə qoymayıb. Sadəcə prezident ondan tələb olunan rəsmiyyətləri yerinə yetirib və Yunan xalqına bundan sonra da xidmət etməyini vəd edib. Hakimiyyətin təhvil təslimindən sonra yeni baş nazir kabinetin formalaşdırılmasına başlayacaq. Onun quracağı hökumətin isə bugün and içəcəyi gözlənilir. Davam edirəm. Bayram namazının vaxtı məlum oldu. Belə ki, bayram namazı sentyabrın 24-də səhər saat 9-da Bakının Təzəpir məscidində qılınacaq. Qafqaz Müsəlmanları İdarəsinin mətbuat xidmətindən Aynespressə verilən məlumata görə Qurban bayramı namazı qılmaq istəyən möminlər üçün hər cür şərait yaradılacaq və namaz digər məscidlərdə də eyni vaxtda qılınacaq. Bugün olan hava haqqında məlumata gəlincə, bugün Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir, cənub küləyi əsəcək. Havanın temperaturu gün ərzində 26-30 dərəcə isti olacağı proqnozlaşdırılır. Azərbaycanın rayonlarında hava şəraiti əsasən yağmursuz keçəcək, səhər ayrı-ayrı yerlərdə duman olacaq.